Azərbaycan quru sərhədlərini açmağı planlaşdırıb. Bu məsələ həm də çox aktualdır. Həm vətəndaşlarımızın ölkəyə gəlməsi, həm də turistlərin gediş-gəlişinin bərpa olunması gündəmdə olan mövzudur. Digər dövlət qurumları və Turizm Agentliyinin iştirakı ilə bu məsələ müzakirədədir. Biz əsas insanların sağlamlığını və təhlükəsizliyini düşünürük. Daha sonra isə digər məsələlər öndə gəlir. Təbii ki, sərhədlərin açılması risk tələb edir. Hazırda müxtəlif ölkələrin təcrübələri öyrənilir. Amma deyə bilərəm ki, quru sərhədlərin açılması çox vacibdir və yəqin ki, operativ qərargah çoxlarının səbirsizliklə gözlədiyi qərarı verəcəkdir. ABC az saytı xəbər verir ki, bu sözləri Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə deyib. Məlumat üçün xatırladaq ki, qonşu Gürcüstan iyun ayının 1-dən 50-dən çox ölkə ilə quru sərhədlərini açdığını elan edib. Gürcüstana gələcək şəxslərdən PCR testinin mənfi nəticəsini təsdiqləyən sənəd tələb olunacaq.